Sumqayıt Şəririn bir nömrəli tam orta məktəbdə, Afilə Nağıyevanın təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anım gününə həsr olunmuş Elin Xilaskar oğlu kompozisiyası məktəbin şagird və müəllim heyətinə təqdim olunub. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra dahi şəxsiyyət Heydər Əliyevin xatirəsi bir dəqiqə sükutla yad edilib. Tədbirdə çıxış edən məktəbin direktoru Vladim İbrahimov bildirib ki, müdrik və uzaq görən siyasəti dövlət xadiminə xas olan böyük istedadı ilə fərqlənən xarizmatik lider Heydər Əliyev hələ sağlığında canlı əfsaniyə çevrilib. Natiq Ulu Öndəri Azərbaycan xalqının yetişdirdiyi görkəmli şəxsiyyət, dövlət idarəçiliyi sahəsində böyük təcrübəyə malik dahi insan, xalqını sevən böyük azərbaycanlı kimi xarakterizə edib. Daha sonra söz aparıcılara verilib. Onlar da öz növbəsində Azərbaycanın qüdrətli dövlətə çevrilməsi, dinamik sosial-iqtisadi inkişafı, dünya birliyində öz layiqli yerini daha da möhkəmləndirilməsində məhz Heydər Əliyev ideyalarının yaranmasının, siyasi kursunun uğurla davam etdirilməsinin nəticəsi olduğunu bildiriblər. Tədbirin sonunda məktəbin şagirdləri Ulu Öndərin xatirəsinə şeirlər söyləyib, mahnılar ifa ediblər. Şəmistan Fikrətli Firuzad Gözəlov, Dünya TV.